Gəlin danışaq. Nədir şikayətiniz? Heç bir şikayət yoxdur. Şikayətiniz nədir? Səbir olun. Bağlaya bilirəm, bağlayın. Aç, çəkin, mənim sizdən. Qardaş, biraz səbir ol, səbir ol. Səbir nə yeyirsən? Mən illə də səbir. Prezidentin ətrafında biz gəlsin, nə edin? Bu bizim nə prezidentin üstə qaldığımızın? Nə birinci dəfə gəlir? Sizin probleminiz nədir? Gəl, sən, probleminiz nədir, danışınız da. Ha, prezident qardaş, Nəriman Hacı Rəşibəti mənim sənətli yerimi əlimdən alıb zəhd eləyib demək olar ki, öz şirkətinə satıb. İndi illərdir mən prezidentdən çıxmış, hər yerə müraciət eləmişəm, deyir, hər şikayət eləyirsiniz gedincə. Həqiqətən bu olmaz axı. Bu dövləti quranlar bizik, niyə biz incidirsiniz? Aparaq göndəyirsən, gəl. Gəl, köşkü istəyir kim alır? Gəl bura. Bax, şübhə, heç kim gəl. Yox, heç olmaz. Bəs. Bəyə tamam, gəl. Şeylə bir şey. Nə olacaq sizin? Gəl. Əlbəttə səbəb. Gəl. Gəl bura. Gəl. Köşkü istəyir kim alır?